Selamun aleyküm, hürmetli Abdüslam efendim. Ziyaretimizi kutladığınız için köpün köpü rahmet ettiniz. Yeni nesil hareketine başlamışçılık kılıp yıllardır bir anayet aktif kılmasını başladık. Kırınlaş Küçük Şirin ki 15. nüvetikide, Milli Birlik Şurası'nın 6. nüvetikide, 3. günü kaldık. Faaliyet nüveti zik devamlı şivatıdır. Aldı bilen sizin ki bu kırınlaş Küçük Şirin faaliyetine, vakitlik faaliyetine, boğan təsiratınız haqqıda və hətta yığında tünüqümü düşdü, fikirlər düşdü. Yaşlanın ki az bob qalqanlıqını bəzi mütəxəssislər oturu qoydu. Nəmə üçün yaşlar tiximbək köp bulmaydı deyəndə. Siz həm yığın təsiratınız, həm bu fikirgi qatda sizdən bir fikir alınıb baxanınız. Aleyküm əsələm. Əlbirin lağım, əlaydı rəhmət etdiniz. Fəaliyyətimizin ki, ceryanada şu, həm fəaliyyətinin ki, ürət tərtibatı da başqa media münasibətli kimi şu axbarat münasibətli xidmətlərdə cəbhət atdığına Allah razı olsun. Qırındaşlıq qoşuluşu bir fəaliyyətinin ki nöldən başlayıb 15-ci yıla qədər bu biz işinin özü ilə çox bir qəlbə. Birincisini əsliqə vaxtımızda, birincisi də biz təyav olub fəaliyyətini başlayırmız digər vaxtımızda. İçilişini xıb oğandın ki, yeni ölümçüdür ki, məlum qırğınçılıq, 5 il ölümçü qırğınçılığı vəqalıqları yüzbədi. Şu xəbərlər ilə biz namayış ilə birinci uçuruşumuz bu şəkildə oldu. İkinci bizim əməliyyətdə tüncü xıdımlıq uzun vəzgirlik, 3 günlük, 4 günlük, 5 günlük olab başlayan kamp şəkildəki başlayan fəaliyyətimiz ikinci xıdımlıq uçuruşdur. İkinci xıdımlıq uçuruşdur. Bugünkü ülkeye vaxtımız 14 yıllık bir baskıç və bu baskıç içi də nurgulluğun xidmətliklerimizin yoxdur qoyduq. Bu yerdə mən rəhmətli ustadımız Abdülhakim Xamaxım Hacımın alayı da yad edib ötümən. Çünki bu qırındaşlıq uçuruşunun ki fikri rəhmətlinin fikri idi. Rəhmətlinin ki planı idi, rəhmətlinin uğurlaşdırışı nəticəsi də Allah müşkülləyə yetkildi. Ümid qılmən ki, bu şu qılatqan xidmətlərimizin ki səvabından bir hissisi əlbəttə rəhmətli ustazımızı yetirdi də bu ümidimiz var. Əndi təsir atıqı vaxtımızda deyəndək bir fəaliyyətinin ki 15 il boyunca davam sağlıqlıq onun ki qəlbəlik gəlikini buldurdu. Bu xidmətlik fəaliyyətinin ki alayıda qəlbisi Məli Çədərlik mühmanlarının ki köpləb kəgən buluşu, həm dövlət siyasi ərbəblərinin köpləb qatılışı və Şərq Türkistan müstəqilliqi digən ideolojimizin dövlətlərinin yuxarı təbiqədəki məmurları, kadrlər tərəfindən, vəkilləri tərəfindən ötüşü bizim üçün, bizim müstəqillik davayımız üçün mühim bir basqıç. Bu alayı dedi zikir kılınışıkta geçtik. Mesela en ondaki yaşlarının ki meselesi kesin. Yaşlar elbette bu faaliyetler biz yaşlar için hem bir hizmet meydanı, hem bir meşk meydanı, hem bir terbiyeliniş meydanı. Biz şunun için yaşlardan emniyette nurgulgan kardeşlerimiz, bak kardeşimiz de intilvatkan. Lakin biz bu yaşlardan sanlı çektik, mecbur olduk. Çoğunlarımızın ki sorun bağlılığı, çoğunlarımızın bizim hizmet kılış mecburiyetimizden aktı nezirden hem yaşlarının ki alayda terbiyelini çıktı, küçük oğanların talap durup kadınlaştırdık. Lakin bunun ki ikisi gibi belki yaşlarda hem o köprü kadınlaşı mümkün. Üçün olan birlikte biz ötgencili halkaralıklaştırılan bir yaşla uçuruşu kılgan. Biz bunun ki devamını ikilerciliğe hazırdın başlayıp müşerkeken yaş ballağı ölen planlarını kılışmadığımız inşallah yaş ballağımın şu kendine çıkışılışının ki yaşlar varyantını uğurlaştırış hayalimiz var. Bunun inşallah aldığımızdaki yılda plan tüzüvetimiz Allah'ın ispatı aldığımızdaki yılda yaşlığa ayrı müstakbir uçuruş planlamakçı. Rahmet çok dünkü. Rahmet. Allah razı olsun.